Salam dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi salam verirəm. Yeni bir məhsulumuz gəlir, bunu sizlere təqdim etmək istəyirəm, bir tənəzətlə tanışa qədər yaxınlar. Deməli, dostlar çox istəyirdi məndən, bu sırf artıq ribondur, təkcə ribondur. Bir var üfürənlər, bunlardan da var. Yəni, bu yeni məhsuldur, bunu belə deyim də sizə, dən yaxınlaşmadan göstərək zəhmət olmasa. Midi yeri bura qoşulur, bu tərəfdən arxada midi yine qoşulur. Bu birisi tərəfdən flashcard yerindən qoşulur. Və istəsəz buna təkcə, yəni bu nəfəs firmasının, breath kontrollarını ki bizdən götürmüşdünüz. Eyni anda bunu da bura qoşa bilirsiniz. Buradan arxadan yeri var. Bura qoşulur. Buradan da midi yerindən. Bu da bura qoşulur. Salam, aktivləşdi və da problemsiz işləyir. Mən bir dənə təkcə deyib onu göstərim. Deyərdim ki, eynən X4-də, X3-də olan həssasiyyətlik, quruluş, boyut. Bir də burada əlavə də belə bir şey var. Deməli, barmağınızı qoyduğunuz burada görürsünüz, bender. Bu sırf benderdir. Burada ekspresiyon, belə əlinizi qoyduğunuz belə dəyişdiyiz. Bu elə ki, pedal oynayır, pedal rolunu oynayır. Yəni, xodun artırır, azalır. Burada dəyişdiyiz, vibrasiya verir. Bu da cut off. Belə də bastınız, yenə qayıtdı əvvəlki bender. İnşallah xeyirli uğurlu olsun. İstəyənlər əlaqə saxlayarız. Mən bilərim.